Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Sentyabrın 27-sində Laçın dövlət sərhəddindən buraxılış məntəqəsində dövlət sərhəd xidmətinin hərbi qulluqçularının sayıqlığı nəticəsində ölkə ərazisinə qeyri-qanunu gələrək qondarma Dağlıq Qarabağ Respublikasının dövlət naziri vəzifəsində çalışmış 1968-ci il təvəllüdlü Ruben Vardanyan Azərbaycan Respublikasından Ermənistan istiqamətində hərəkət edərkən saxlanıldı. Məsələ ilə bağlı hərbi ekspert Emin Həsənli bir qaza açıqlama verib. Vardanyan qorxağın və cəsarətsizin biridir. Azərbaycan antiterror tədbirləri keçirdiyi zaman da Vardanyan yoxa çıxmışdı. O sadəcə terrorçulara pul verib. Silahlı hərbi birləşmələr yaradır da. Azərbaycan hüquqi dövlətdir. Avropa Şurasına üzvdür. Burada ölüm hökmü deyə bir qanun yoxdur. Vardanyan həbs olunub və məhkəməyə çıxaraq cəzalanacaq. Bu şəxslər sadəcə ömürlük həbs cəzasına məhkum ediləsi cinayətkarlardır. Xocalıda, Meşəlidə qana batmış